Hər həftə maraqlı məlumatlarla görüşünüzə gələn Kod22-də xoş gördük sizi. Gizlinləri aşkara çıxarmaqdakı missiyamıza davam edirik. Tarixin dərin qatlarındakı qeyri-adi hadisə və müəmmalı faktlardan xəbər tutmaq istəyənlər bütün diqqətini bizdə cəmləsin. Bugün də yaxın 22 dəqiqənizi bizimlə keçirin ki, sirlərin çözümünə şəxsən şahid olasınız. Orqanizmin həyatı keyfiyyətləri sona çatdıqda artıq bu dünya ilə əlaqəmiz kəsilir. Bəs 2000 ildən sonra damarlarında qan aşkarlanan cəsədin sirri nədədir? Bu cəsəd özündə hansı qədim Çin ənələrini əks etdirir? Müəmmalı ölüm yoxsa tarixi fakt? Lady Day adlı Hin Zui antik Çindəki qərb xan xəyanadanlığı dövründə Dayının mərkəzi idi. Onun qəbri ölümündən 2000 il sonra Çindəki Maşangdui adında bir təpədə aşkarlanıb. Məzarın içində Lady ilə yanaşı bir çox dəyərli əsərlər, sənədlər də tapılıb. İnsanları təəccübləndirən isə bu sənədlərdəki hər hansısa məlumat deyil, Lady Day'in özü idi. Artıq min illər əvvəl dünyadan köçmüş biri necə təəccüb yarada bilərdi? Hamını heyrətləndirən cəsədin bədənində tapılan qan idi. Bu da bir növ cəsədin necə qorunduğunu göstərirdi. Lady Day'in bütün orqanları tam sağlam və qan damarları normal vəziyyətdə tapılmışdı. Hətta damarlarında az miqdarda da olsa A tipli qan da var idi. Saçları və kiprikləri də yerində idi. Tədqiqatçılar onun mədəsindən yemiş toxumları tapdığına görə yay aylarında dünyasını dəyişdiyi qənaətində idilər. Onları həm də ölüm səbəbinin məhz yemiş ola biləcəyi ehtimalı da düşündürür. Bu da Lady'nin meyvəni yedikdən bir neçə saat içində öldüyü mənasına gəlir. Hamını maraqlandıran isə bədənə vurulan müəmmalı mayedir. Cəsədin uzun müddət qorunmasının səbəbi bu maye ilə əlaqələndirilir. İçərisində bir miqdar maqneziyum olan bu mayenin dəqiq tərkibi müəyyən deyil. Alimlər həmin mayenin tam olaraq tərkibini və başqa hansı məqsədlər üçün istifadə edildiyini hələ ki açıqlaya bilmir. Elmin və texnologiyanın inkişafı bilavasitə hərbə, müharibəyə də tətbiq olunur. Əldə edilmiş uğurlu kəşflər hərbi texnikanın təkmilləşməsinə xidmət edir. Tarixə Filadelfiya təcrübəsi kimi düşən qeyri-adi hadisə də məhz hərbi ixtiraların nəticəsi kimi qəbul olunur. Ötən əsrin 40-cı illərində baş verən bu qeyri-adi hadisə hansı məşhur fizikin adı ilə əlaqələndirilir? Filadelfiya təcrübəsi məqsədinə nail ola bildimi? Hadisənin təfərrüatlarını və müəmmalı məqamlarını Kod22-də izləyək. ...1930-cu illərdə Amerika hökuməti alimlərdən gəmilərin radarlarda görünməməsi üçün bir layihə sifariş vermişdi. Bunda əsas məqsəd Almaniyaya qarşı mübarizədə üstünlük əldə etmək idi. 1933-cü ildə Nikola Tesla ilə razılaşma əldə edilir və bununla da Filadelfiya təcrübəsi başlayır. Üç il sonra Tesla mühüm irəliləşlər əldə etdi. O, insansız bir gəmini gözdən itirib yenidən geri gətirməyi bacardı. Lakin səlahiyyətli şəxslər təcrübənin insanlı olaraq həyata keçirilməsini istədilər. Tesla da insanlara zərər gəlmədən bu təcrübənin həyata keçirilməsinin qeyri-mümkün olduğunu bildirdi. Yaranan anlaşılmazlıqdan sonra Tesla bu layihədən ayrıldı və işin başına Professor John von Neumann keçdi. Hər
Həmin vaxtda Amerika hökumətində çalışan alimlər arasında Albert Einstein də var idi. Philadelphia təcrübəsinə ən böyük töhfələrdən birinin Albert Einstein'a aid olduğu deyilir. Onun nisbilik nəzəriyyəsinin təcrübənin uğuruna imza atan faktor olduğu düşünülür. Einstein bu nəzəriyyəsini 1925-1927-ci illərdə Almanya'da yayımlanan bir elmi jurnalda dərc etdirsə də, tamamlaya bilmədiyini düşündüyü üçün sonradan nəşri dayandırıb. 1943-cü ilin iyununda Philadelphia təcrübəsi ilk dəfə insanla sınaqdan keçirildi. Təcrübə üçün kiçik bir gəmi seçildi. Sonda gəmiyə elektromagnet sahə yaradan təchizat yerləşdirildi və dənizdə sınaqdan çıxarıldı. Sınaq əsnasında ekipaj da gəmidə idi. Hətta sınağa başqa bir ticarət gəmisinin ekipajı da şahidlik etdi. Sınaq 22 iyul 1943-cü il saat 09:00-da başladı və elektromagnet sahəni yaradan təchizatın generatorları çalışdırıldı və daha sonra gəminin ətrafını yaşıl bir duman bürüdü. Bir neçə dəqiqə sonra bu duman gəminin hər tərəfinə yayıldı və gəmini görmək mümkün olmadı. Müşahidə nöqtəsindəki qəbul edicilər gəminin elektromagnet bir sahə ilə əhatələndiyini göstərdi. Bir neçə dəqiqə sonra duman çəkiləndə sınağın istənilənindən daha uğurlu alındığı ortaya çıxdı. Çünki gəmi sadəcə radarlardan deyil, ekipajlarla bərabər gözdən də itmişdi. Gəmi nə radarlarda, nə digər cihazlarda görünürdü. Bu hadisə yaşanandan 15 dəqiqə sonra duman və duman çəkilməyə başlayanda gəmi yenidən göründü. Lakin gəmiyə göndərilən radio mesajlara heç bir cavab gəlmirdi. Gəmiyə nəzər saldıqda buradakı ekipajın bir çoxunun əsəb sarsıntısı keçirdiklərini gördülər. Ekipajın qalan hissəsi isə yaddaşını itirmişdi. Bir ay sonra gəmidə bəzi dəyişikliklər edilərək ikinci dəfə sınaq keçirildi. Bu dəfə isə gəminin gövdəsinin sadəcə bir qismi görünürdü. Bir anda gəmidən gözləri kör edə biləcək dərəcədə mavi ışıq partlayışı gəldi və gəmi bir anda gözdən itdi. Əsas generatorların güc sərfiyyatı azaldıldı və gəmi yenidən göründü. Lakin bu dəfə də ekipajda itkilər oldu. Sağ qalanlar isə dəllik həddinə çatmış və hərdən yenə də görünməz olurdular. Bir neçə gün sonra həmin ərazidən 640 km kənarda başqa bir limanda gəmi peyda olaraq qısa müddət orada görünüb. Bunu isə Einsteinin zamanla bağlı nəzəriyyəsi ilə açıqlayırlar. Yüksək magnet rezonansı nəticəsində gəmidə vaxt və ölçü qırılması ilə molekulyar ötüşmə baş verib. Yəni gəminin o limanda olmasının səbəbi gəminin keçmişdə orada olması idi. Bu təcrübə tarixə ilk və tək görünməzlik təcrübəsi kimi düşdü. Amerika hökuməti isə öz növbəsində bu təcrübənin keçirildiyini əsla qəbul etmədi. Təsəvvür edin ki, bir gün yuxudan oyanırsınız və indiyə dək musiqidən heç bir anlayışınızın olmamasına rəğmən pianoda ifa edirsiniz. Anidən dahi bəstəkara çevrilmək mümkündürmü? Derek Amat adlı şəxsin başına gələn bu fenomenal hadisə nə ilə izah oluna bilər? Belə bir hədiyə üçün o hansı bədəli ödəmişdi? Derek Amato adlı şəxs təsadüfən dahiyə çevrilən nadir insanlardandır. 2006-cı ilin oktyabr ayında hovuzda üzərkən başından çox ciddi bir zədə alır. Nəticədə saçların 35%-ni və yaddaşının bir qismini itirir. Lakin əvəzində qazandığı möhtəşəm bəstəkarlıq istedadı oldu. Beyin travması keçirən Derek heç bir musiqi təhsili almamasına rəğmən dostunun evindəki piyanoda ifa edə bildiyini kəşf etdi. Gözlərimi yumanda soldan sağa doğru hərəkət edib bu ağ-qara işarələri gördüm. Əslində bu həmişə ağlımdan axıb keçən musiqinin notları idi, deyən Amato həkimləri də təəccübləndirir. Onlar Derekin bu şəkildə istedad qazanan dünyadakı yeganə insan olduğunla həmfikirdilər. Hadisə savan sendromu ilə izah edilsə də, Derekin başına gələnlərinin digərlərindən çox daha güclü olduğunu bildirir. Əvvəllər satış mütəxəssisi kimi işləyən Derek Amato hazırda çoxlarının xəyal etdiyi istedada sahibdir. O, başına gələn bu hadisəni gözəl fəlakət adlandıraraq yaşadıqlarını eyni adlı kitabda qələmə alır.
Adətən insanlar tərəfindən təşkil olunan festivallardan fərqli olaraq, Naqadakı festivalın təşkilatçısı təbiətin özüdür. Növünə görə ilk və tək olan bu festivalda məşhur atəş topları nümayiş olunur. Mekong çayı üzərindən yüksələn bu toplar sanki yeni doğan günəşə həsəd aparır. Bir fenomen kimi hər il keçirilən Naqa Atəş Topları Festivalına minlərlə insanı cəlb edən nədir? Bəlkə də bu atəş parçaları insanlara hansısa gizli mesajdan xəbər verir. Əgər elədirsə, mesajda nələrin olduğu çox maraqlıdır. Naqadakı atəş topları fenomen hadisə kimi diqqət çəkir. Nong Khai əyalətindəki Mekong çayı hər il minlərlə atəş toplarına ev sahibliyi edir. Bir neçə metr məsafə arayla yüksələn işıqlı kürələr Mekong işıqları adları ilə tanınır. Yaranan möhtəşəm mənzərə öz sehri ilə görənləri valeh edir. Daha təcrüblüsü isə bu fenomenin ilin Laotian təqviminin 11-ci ayında, yəni bədirlənmiş ayla kəsişən qısa müddətli bir vaxtda gerçəkləşməsidir. Bu zaman yaranan atəş topları ölçülərinə görə bir-birindən çox fərqlənir. Belə ki, bəziləri yumurta boyda olduğu halda digərləri isə dəfələrlə çox böyük olur. Manas Kanoksil adlı tədqiqatçı bu topları tədqiq edərək onların təbii qazlar nəticəsində meydana gəldiyini bildirir. Bu qazlar çayın dibindən yüksəlir və su üzərindəki istiyə təmas edir. Ona görə də bu yanma sadəcə dünyanın günəş və ayın da rol oynadığı ideal şərtlər altında meydana gəlir. Lakin yerli xalq elmi açıqlamalara inanmamaqda israr edir. Mifik izahlara üstünlük verirlər. Əfsanəyə görə Naq ilanları çayın içində və ətrafındakı həyatı nəzarətində saxlayır. Yağış mövsümündə Lord Buddha anasına baş çəkməyə gedir. Dünyaya geri qayıdanda isə həmin ilanlar bu qayıdışın sevinci ilə atəş toplarını havaya püskürdür. Bu fenomen hadisə illərdir təkrarlansa da turistlər tərəfindən kəşf edilməsi 1990-cı illərə təsadüf edir. Hazırda buranı hər il 100 minlərlə insan ziyarət edir. Artıq ilin həmin dövründə mütəmadi olaraq festival təşkil olunur. Taylandın ən məşhur festivallarından olan bu şənliklərdə insanlar göyə yüksələn atəş toplarını izləmək üçün Mekongun 250 metrlik müəyyən ərazisinə toplanırlar. Naqa Bals adlandırılan bu festival oktyabr ayının sonu və noyabr ayının əvvəllərinə təsadüf edir. Qayaların qoynunda inşa edilən qədim şəhər Petra gizlədiyi sirlərlə bu gün də turistləri özünə cəlb edir. Bu sirli şəhərin Musa peyğəmbərlə nə kimi əlaqəsi var? Petra Petra şəhərinə səyahət edən hər bir turist qədim dövrün sirlərindən agah olmağa can atır. İordaniyanın ərazisində yerləşən şəhər qədim Nabatayların paytaxtı sayılır. 4000 il əvvəl inşa edilən şəhər Vadi Musa vadisindəki dağ rayonunda qırmızı çəhrayı qayalara yonulub. Petra planetin ən quru yeri sayılan səhranın düz mərkəzində yerləşir.
Sutkanın baklarından asılı olarak arxitektura abidəsi rəngini çəhraydan tünd qırmızıya, al qırmızıdan narıncıya dəyişir. Şəhəri ətrafla 1 kilometr uzunluğu olan dərə birləşdirir. Təbii bariyer düşmən hücumu zamanı yaxşı müdafiə rolunu oynayıb. Buna görə də Petra əsrlər boyu köçərlər və nabataylar üçün mənzil və sığınacaq olub. Lakin buna baxmayaraq orta əsrlərdə Petra unudularaq əfsanəyə çevrildi. Petra'nın mövcudluğu İsveçrəli səyyah Johann Ludovik Burckhardt tərəfindən kəşf edilib. O, 1812-ci ildə kəşf edilən Petra haqqında alim. Bu, kabus şəhər haqqında bir neçə dəfə eşitsə də onu tapa bilmirdi. Çünki bədəvilər müqəddəs məkanı yad gözlərdən ciddi cəhdlə qoruyurdular. Çarəni özünü ruhani kimi təqdim etməkdə görən Johann onu Cebel Harun dağı yaxınlığındakı Aaron sərdabəsinə aparacaq bələdçi tapır. Alimin planı baş tutur. Anədən qarşısında açılan möhtəşəm mənzərə onu heyrətləndirir. Qaya sərdabələr, binanın iri fasadları, məbəd və mağaralar. Nəticədə səhranın mərkəzində qədim sivilizasiyanın Çəhrayı şəhərini tapır. Şəhərə yeganə yol nazik kanyondan keçir. Bir kilometr uzunluğu olan dərə kifayət qədər dərindir. Dərənin üzərindəki qayaların hündürlüyü 90 metrə çatır. Alimlərin fikrinə görə kanyon qədim dövrdə güclü zəlzələ nəticəsində yaranıb. Qədim əfsanəyə görə isə dərə Musa peyğəmbərin əsasının zərbəsindən meydana gəlib. Kanyonda yol boyu daş oturacaqlar var və burada istirahət etmək mümkündür. Döngədə Əl-Xazinə sarayı ucalır. Sarayın adı tərcümədə Fironun xəzinəsi mənasını verir. Binanın hündürlüyü 44, eni isə 30 metrdir. Tarixi eramızdan əvvəl 4-cü, 3-cü əsrlərə dayanan bu qaya, şəhər köçəri nəbatilərin oturaq həyat tərzinə keçməsinin nəticəsi də hesab olunur. Onlar şəhəri sadəcə Sela, yəni qaya adlandırırdılar. Şəhər müasir adını isə Yunanlardan alıb. Petrada Fironun xəzinəsi və amfiteatr kimi bir-birindən gözəl memarlıq abidələri var. Amerika Birləşmiş Ştatlarının Şərq Araşdırma Mərkəzinin mütəxəssisləri tərəfindən 1990-cı illərin ortalarından başlayaraq aparılan qazıntılar nəticəsində içində gözəl mozaika elementləri olan nəhəng bina tapıldı. Binada tapılan administrativ hesabatlar eramızdan əvvəl 6-cı minilliyə aiddir. Hesabatlara icara müqavilələri, müqavilələr, vəsiyyətnamələr, mal və mülk mübadiləsinə dair anlaşmalar daxil idi. Bütün sənədlər ölkənin Milli Muzeyində saxlanılır. Arkeoloq və tarixçilərin şəhərlə bağlı açmalı olduğu sirlərin isə sayı hesabı yoxdur. Gün ərzində ən azı bir dəfə də olsun hava proqnozu ilə maraqlanırıq. Lakin bu proqnozlar heç də həmişə özünü doğrultmur. Hər halda göydən ət yağacağını bilsəydi, çətirimizi unutmazdıq. Kentukiyə yağan bu qeyri-adi yağışın səbəbi nədir? Ət yağışı təbiətin bir zarafatı ola bilərdimi? ...1976-cı ildə Kentucky ştatı hava proqnozlarında olmayan qeyri-adi yağışla qarşılaşır. Martın 3-də Kentucky-nin Olympia Springs adlı kiçik bir şəhərinə düşən bu yağışın qəribəliyi göydən ətin yağmasında idi. Bəzi insanlar bunun tanrının lütfü kimi də qəbul edir. Həmin ət parçalarından yeməyə cürət edənlər onun quzu və ya maral əti olduğunu bildirir. Təxminən 10-25 kvadrat santimetr ölçüsündə olan ət parçaları tədqiqatçıların nəzərindən yayınmadı. Laboratoriyada aparılan araşdırmalarda bu ət parçalarının atın ağciyər toxuması olduğu ortaya çıxdı.
hadisə haqqında müxtəlif fərziyələr var. Onlardan ən məntiqlisi isə bir sürü şahinin ölü at yeməsinin və bunu havada basdırması nəticəsi hesab olunur. Lakin hadisənin necə baş verdiyi hələ də sirr olaraq qalır. Elmi özünə mayaq bilən Kod-22 bu həftə də öz missiyasını tamamladı. Gizli tarixi faktlar və qeyri-adi hadisələrlə qarşınızdaydı. Sirləri üzə çıxarmaq və maraq dairənizi hər zaman genişləndirmək üçün yeni faktların sorağına çıxırıq. Yenə də müəmmalı hadisələri birgə aydınlaşdıracaq. Vaxtı undanlar üçün xatırladım ki, 22 dəqiqə idi ki, Kod-22-dəydiniz.